Hə, sənəm? Hər şey yaxşıdır? Necəsən, Əlişir? Yaxşıyam, sağ ol. Nə olub, keyfin yoxdur? Mən bu haqda danışmaq istəmirəm. Hətta mənə də? Unut getsin. Sənin də keyfini pozmaq istəmirəm. Necəsən, yaxşısan? Pis deyiləm. Mənim sənə çox vacib bir sözüm var. Kabinetimə gedək. Eşidirəm səni. Bilirsən, bu sözü sənə çoxdan demək istəyirdim. Amma çox şeylər baş verdi. Mən uyğun vaxt olmadığı üçün deyə bilmədim. Səni eşidirəm. Nə deyəcəksən, de. Heç bilmirəm, hardan başlayıb harda qutarım. Ümid edirəm, yaxşı sözdür. Yaxşıdır, amma bir tərəfdən düşünürəm bu sənin xoşuna gəlməyə bilər. Hə, nə olub? De mənə. Bunu sənə deməyimin birinci səbəbi odur ki, bilirsən, istəmirəm ki, bizim aramızda yalan olsun. Səndən də həmişə bunu tələb eləyirəm. Qısası, Gülnarə uşağın DNT analizini verib. Məlum oldu ki, uşağın atası mənəm sənəm. Nə? Həm də bu oğlandı, başa düşürsən? Əlişir, qulaq as. Axı, mənə demişdin ki, uşaq sənin deyil. Hə, mən belə deyirdim, amma səhv eləmişəm sənəm. Yaxşı. İndi nə eləmək istəyirsən? Düzünü desəm, lap başımı itirmişəm. Gülnarə ümumiyyətlə məni yaxın qoymur. Ona deyirəm ki, uşağımı küçəyə ata bilmərəm. O da inad eləyir. Deyir ki, uşaq sənin deyil. Başa düşürsən? Əlişir, sən onunla yaşamaq istəyirsən? Əlbəttə ki, yox. Sən nə demək istəyirsən, sənəm? Mən sənlə evlənəcəm. Bəs onda uşağının atası necə olacaqsan? Mən bunu bilmirəm. Gülnarəyə pul vermək istədim, amma götürmədi. Əlbəttə götürməyəcək. Nədir, səncə, indi uşağının pula ehtiyacı var? Hə, Gülnarə də belə dedi. Sonra bir söz də dedi. Nə dedi? O dedi ki, uşağı olana kimi mən onunla yaşayım, ona və uşağa qayğı göstərim. Dedi ki, xəstə olsam baxacaqsan, nazımla oynayacaqsan, nə istəsəm eləyəcəksən. Yalnız belə eləsəm mənə atalıq hüququ verəcək. Sənəm? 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 Bəsdir görüm. Sənəm, bu bizim münasibətlərimizə təsir eləməyəcək. Mən sənə də, anana da söz vermişəm. Mən sənə xəyanət eləməyəcəm. Aydındır. Ondan ər arvad kimi yaşayıb, onu əlində gəzdirəcəksən. Yaxşı. Mən də hər şeyi qəbul eləyəcəm. Nə? Doğrudan? Hə, əlbəttə. Onsuz da əvvəl-axır məndən evlənəcəksən. Düzdür. Sonra ona da baxacaqsan. İkinci arvadın kimi. Yox. Daha doğrusu, mən ikinci arvadın olacam. Düz deyirəm. Sənəm, axı sən... Dedim, axı mən razıyam. Amma bir də mənim gözümə görünmə.
Anama verdiğin sözü de yattan çıxardı. Sənəm gözlə.